Bu ilin aprelində ölkə başçısı İlham Əliyev Təhsil Nazirliyi yanında peşə təhsili üzrə Dövlət Agentliyinin yaradılması və fəaliyyətinin təmin edilməsi haqqında fərman imzaladı. Əsas məqsəd ilk peşə ixtisas təhsili sahəsində peşə hazırlığının səmərəlliyini artırmaq və rəqabət qabiliyyətli, ixtisaslı kadrların hazırlanmasını təmin etmək idi. Bu fərmanla Prezident peşə məktəblərinin fəaliyyətinin önəminin nə dərəcədə çox olduğunu önə çəkmiş oldu. Əvvəlki illərə nəzərən peşə məktəblərindəki inkişaf göz önündədir, amma problemlər də qalmaqdadır. Eyni ixtisas üzrə təhsil həm peşə məktəbində, həm kolleclərdə, həm də universitetlərdə keçirilir. Bunların arasında tək fərq odur ki, peşə məktəblərinin diplomları bəzi işə götürənlər tərəfindən tanınmır. Bu ixtisaslara daha çox texnologiya ilə bağlı, mühasibat, iqtisadiyyatla bağlı olan ixtisaslar daxildir ki, bu da doğru yanaşma tərzi deyil. Əgər bir şəxsin peşə məktəbində bitirdiyi ixtisas ali məktəblərdə də tədris olunursa, bu həmin şəxsin iş tapması üçün böyük problemdir. Bu hal həm dövlət, həm də özəl müəssisələrdə yaşanır. Peşə məktəbində təhsil alanların əksəriyyəti isə dövlət müəssisələrində çalışmağı planlaşdırır. Dövlət diplomu alıram burdan. Ümidim var ki, dövlət yerlərində işləyəcəm. Dövlət işləyəsində inanıram ki, iş taparam. Məsələ ilə bağlı Təhsil Nazirliyindən bizə bildirdilər ki, sözü gedən ixtisasları əsas götürsək, bir növ peşə məktəbləri ali təhsildən öncəki hazırlıq prosesi kimidir. Ali təhsil səviyyəsində bunun bir qədər təkmil, yəni ki, daha da təkmilləşdirilmiş proqram məzmunu ilə və daha da demək fərqli proqramla, yəni ki, başqa təhsil səviyyələrində davam etdirilir. Əgər sözü gedən ixtisasların tədrisində peşə və ali məktəblər arasında bu qədər fərq varsa, belə çıxır ki, bu ixtisas üzrə peşə məktəbini bitirən şəxs biliyini təkmilləşdirmək üçün mütləq ali məktəbəmi daxil olmalıdır. Demək ki, işə götürən instansiyalar müəyyən mənada haqlıdırlar. Çünki bu ixtisaslar ali məktəblərdə alternativi olan ixtisaslar qrupuna aiddir. Ekspertlər hesab eləyir ki, bu tip ixtisaslar ali məktəblərdən yığışdırılmalıdır. Gələcəkdə elmi tədqiqat mövzusu olmayan ixtisaslar ali təhsil müəssisələrində keçirilməməlidir və yaxud da bölüşdürülməlidir. O tipli ixtisaslar var ki, onlarda 4 illik ali təhsilə ehtiyac yoxdur. Onlar verilməlidir texnikumlara, kolleclərə ki, abituriyentlərin, gənclərin bura maraqları artsın. Orta ixtisas müəssisələrində daha dar istiqamətli ixtisasların peşə yönümlü istiqamətlərin olması, digər ən mühüm istiqamətlərin isə ali təhsil müəssisələrinin verilməsi Təhsil Nazirliyinin gündəmə duran ən vacib məsələlərdən biri olmalıdır. Eyni ixtisasların müxtəlif dərəcəli təhsil ocaqlarında tədris olunması təkliflərin bolluğuna, yəni tələbdən artıq olmasına da gətirib çıxarır. Bir il ərzində 3000-ə qədər pedaqoji istiqamətdə vakansiya verilir müəllimlərin işə qəbulu ilə bağlı, amma bir il ərzində müəllim istehsal prosesi demək olar ki, 3000-dən qat-qat artıqdır. Kamil bir palançı olsa da insan yaxşıdır yarımçıq papaqçılıqdan. Bu misraları əbəs yerə qeyd etmədim. Bəzi təhsil ocaqları var ki, burada sovetdən qalma dəstliklərdən istifadə olunur, amma yarımçıq. Sovet planlarından getiriyor, amma yeni planlardan da xəbərim var. Sovet dövründən qalma dərsliklərdən istifadə yeni dərsliklərimizin tam əhatəli olmamasına görədir. Bunda onunla əlaqədardır ki, dərsliklərin hazırlanması, yəni bütün kurikulumun dəyişməsi, tədris proqramlarının dəyişməsi və həmin o kitabların deməli uyğunlaşdırılması, yerli ehtiyaclara uyğunlaşdırılması nəticəsində əmələ gəlir ki, bu da yəni çox uzun sürən bir prosesdir. Sonda qeyd eləyək ki, dərsliklərlə bağlı məsələni peşə təhsili üzrə Dövlət Agentliyi xüsusi nəzarətdə saxlayır. Tezliklə bu problemin həll olunacağı gözlənilir.